Şuşasız 28 il. Şuşa şəhərinin işgalından 28 il ötüb. Şuşa şəhəri 1992-ci il mayın 7-sindən 8-inə keçən gecə işğal olunub. Nəticədə 1860 nəfər yaralanıb, 480 nəfər şəhid olub, 22 min nəfər öz yurd yuvalarından didərgin düşüb. Aldım 8 soydaşımızın taleyindən bu günə qədər məlumat yoxdur. Hüzünlə yad edirik. Dövlət Təhlükəsizlik Xidməti Mədəniyyət və Turizm Nazirliyində əməliyyat keçirir. Bu barədə Dövlət Təhlükəsizlik Xidmətinin mətbuat mərkəzindən məlumat verilib. Mədəniyyət Nazirliyinin vəzifəli şəxslərinin öz səlahiyyətlərindən qəsdən qulluq mənafeyinə zidd olaraq istifadə edib, cəmiyyətin və dövlətin qanunla qorunan mənafeyillərinə mühüm zərər vuran çoxsaylı qanunsuz əməllərə yol vermələri barədə Dövlət Təhlükəsizlik Xidməti tərəfindən əməliyyat istintaq tədbirləri həyata keçirilir. Sağlanılan şəxslərdən bir neçəsinin adı məlum olub. Onların arasında Mədəniyyət Baş İdarəsinin rəisi Cəlil Məlikov, Mədəni irsin qorunması və inkişafı üzrə Dövlət Xidmətinin rəisi Zakir Sultanov və Mətbuat katibi İntiqam Babayev də var. Nazirin müavini Rafiq Bayramov və Zakir Sultanovun evində də axtarış aparılıb. Zakir Sultanov tikinti sahəsində quruasi edirmiş. Rafiq Bayramov isə musiqi məktəbləri rəhbərlərindən rüşvət tələb etmək şübhəsi ilə saxlandığı deyilir. Sabahdan Bakı metrosu fəaliyyətə başlayır. Yumuşalma planına uyğun olaraq mayın 9-u 2020-ci il saat 06:00-dan etibarən bərpa edilməsinə dair qərar verilib. Metro stansiyasına girişə yalnız yaşayış yerinə SMS icazəsi ilə icazə qov app portalında qeydiyyatdan keçməklə, xidməti vəsiyəqə və ya iş yerindən araş barədə tərk edən sərnişinlərinin girişinə icazə veriləcək. Eyni zamanda sərnişinlərin metro ərazisində maskadan istifadəsi mütləqdir. Məşədi Bat filminin Güllənaz dünyasını dəyişib. Azərbaycanın tanınmış aktrisası, diktor və mədəniyyət xadimi Tamara Gözəlova bu gün dəfn olunacaq. Tanınmış aktrisa uzun süren xərçən xəstəliyindən sonra dünyasını dəyişib. Cibgəlcəxanlım, Nizami rayon 8-ci kilometr bazarının cibgəlcədən şəxs saxlanılıb. Saxlanandan sayət Göycəyev ətrafında istintaq əməliyyatları davam etdirilir. İsmayıl rayonunda qətl hadisəsi qeydə alınmış. 70 sadə 11 radələndə 1972-ci il təvəllüdlü Ağsaf Sultanov qüllə yarası ilə xəstəxanaya yerləşdirildilər. Əməliyyat istinq tədbirləri nəticəsində 2000-ci il təvəllüdlü Şirxan Arzunov sağ qalaraq istinqə cəlb edilib. Azərbaycanda əsgər özünü qüllələyib. 15 saylı cəza çəkmə müəssisəsində pendensiyar xidmətini əskəri 2001-ci il təvəllüdlü Salmanov Polad Nağıoğlu özünə gülləleyib, yaralı xəstəxanaya aparılarkən yolda ölüb. Hərbi prokurorluğunun əməkdaşları tərəfindən hadisə yerinə dərhal baxış keçirilib və hadisə şahidləri dinləndi. Fatla bağlı araşdırmalar davam etdirilir. Mirzə Mirzəli xəbərdar TV.